Ya Allah'ın adı. Rüzgar Bala buyur. Televizyon. Maşallah, bayaqları Nahid Bala ayrı-ayrı ifa elədi ev tapşırıqlarını. İndi hamısını bir yerdə, sağ ol, çox sağ ol. Rüzgar Bala, sağ ol, Rüzgar Bala. Sağ ol. Gözəl uşaqdıydı. Sağ olun uşaqlar, gözəl ifa, sağ ol Rüzgar Bala, gözəl uşaq saxladın. Nahid Bala, bugünkü günün üçün çox sağ ol. Əla, sabah görək nə olacaqdır. Eldəniz müəllimin yaşayış yeri, Gəncə şəhəri, iş yerimiz, Dəmiryolçular, Mədəni Sarayının qapısı xalqın ballarının üzünə çıxdı. Biz hazırıq, qəbul eləyək. Nəyi biliriksə də? Sizin tələbə qadanınızı alalım. İndi sən eləcə çıx, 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 cəng istəyirəm sənlə. Gözəl, Rüzgar Bala, sağ ol. Əla, gözəl ifadə. Aqsaqqal, sənin qadan alaram, sağ ol. Allah saxlasın, Allah başa kim versin. İnşallah ki, görsənən dağın əvvələtçi. Gələcək dərslər dağıdır. Öyrənmirsən günah özündən. Valla, bunu Allah'a şükür, sən özün ən gözəl nağara ifaçılarının hamısını siz özünüz onlardan istifadə edirsiniz. Özə bizim Eli bala məhtəmin mən, qadan alaram. Sağ ol, öpürəm, sağ ol. Allah başa kimi versin. Sağ ol, Allah razı olsun.